Noyabrda Bakıda keçiriləcək COP29 ilə əlaqədar paytaxtdakı şadlıq saraylarında toyların keçirilməsinin təxirə salınması barədə yayılan məlumatlar əsassızdır. Bu barədə COP29 Azərbaycan Əməliyyat Şirkətinə məlumat verilib, qeyd olunub ki, yayımlanan xəbərlər həqiqət əks etdirmir. Azərbaycanın ev sahibliyi edəcəyi COP29 konfransı ilə bağlı şadlıq saraylarında toy mərasimlərinin keçirilməsinə dair məhdudiyyətin tətbiq edilməsi barədə aidiyyatı qurumlar tərəfindən hər hansı göstəriş verilməyib və ictimaiyyəti yalnız rəsmi mənbələrə istinadən xəbərləri nəzərə almağa çağırırıq deyə COP29 Azərbaycan Əməliyyat Şirkətindən bildirilib.